Deməyə gəldik, sınavımızın ikinci hissəsi ilə davam eləmiş oluruq. Öncə 1-dən 20-yə qədər olan suallar paylaşıldı, indi 21-dən 40-a qədər olan izahatlar paylaşılacaq. Uyğunluq məğnəşdirmək istəyir bizdən. Ona yalan məlumat verə bilər. Baxıram, xəbər üçün şəxsin cəmindədir. Sadəcə cümlə şəxsə görə növlərini tapanda xəbərlə oynamaq daha əlverişlidir. Xəbər üçün şəxsin cəmindədirmi? Bəli. Bu cümlənin ibtidası yoxdur. İbtidası yoxsa yerdə 2 variantın qalır. Yəni ya qeyri-mənəvi ya mənimsə şəxsdə. Baxırsan, burada fikri ümumiləşdirmə ona yalan məlumat verir. Kimsə, bir neçə nəfər adam, də ümumlaşır, ham yadda eləmiş olmuruq bunu. Ona görə bu olacaq qeyri-müəyyən şəxsi cümlə. Topuğa dəyər nə? Daş. Bax, ə, buna birtərəfli yanaşmayın belə olandı ki, ha hə, bu atalar sözü də nə bilim, nədir, vso demək münhəssəsdir. Yox. Mübtəda görürsənsə, atalar sözü olmu nə olar olsun. Mübtəda xəbərkisinə inanda görsən cümlədə oldu müəyyən şəxs cümlə. Sonra demək bunu yazacaqsınız müəyyən şəxsi cümləyə. Göy göldə təbiət füsünkarlığına heyran olursan. Xəbərkisin şəxsini təkindir və fikir ümumiləşdirilir. Konkret bir nəfərə demir ki, sən gələndə heyran olsan, amma mən gəsəm heyran olmayacaq belə bir ümumiləşmə eləmir. Həm ya deyir ki, göy göyün təbiəti çox gözəldir. Həm orada ofisin kəllığı heyran olur. Ümumiləşdirir deyə məzmona bu imiş şəxsli cümlə olmuş olacaqmı? Onun də dərdi, dərdi başlanışma frazeoloji birləşmədir. Bütövlükdə gedəcək cümlənin xəbəri onun iyyəlik aldı olan sözdür. Bundan parçalanmır və hamısının bir yerdə xəbər götürəcək bu olacaq şəxsiz cümlə. Bax fikir ver. Sən d olan variantları çıxardan kimi avtomatik cavabın ortaya çıxa B-lər. Aha, sualda uyğunsuzluq var belə görürəm. Yox, uyğunsuzluq nə idi? Cavabda variantda, nəhlə şeytana. E-yə e, baxmamışam axı. Yaxşı ki, bəziləri bizim razlaşdılar. Razlaşdılar kim bəziləri? Mübtədaımız var, xəbəriniz var, bu olacaq müəyyən şəxsə cümlə. Birə gedəcək, B-nə 2-yə gedəcək, A-nə C. E, E-yə baxmıram. 22-ci sual. Dəmir parçaları suyun içində çox mövcud olduğu üçün, doğurdan da yox, doğrudan da olmalı. Doğru. Onun yerini dəyişib. Bu fonetik normal pozar. Çox mövcud olduğu üçün, yox, çox qaldığı üçün ola bilər. Bu da leksik normalanın pozulması olacaq. Cavab olacaq A variantı. 23-cü sual. Yanlış əlaqələndirməni istəyir bizdən. Şəkilsizinin tərkibində saitin fəqli tərəfiz olunudur. Bax, fikir ver. Şəkilsizin tərkibində sait fəqli tərəfsiz olmalıdır. Tam şəkildə. Bax, sonra keç. Tam bax. Döngüyədək. Dön sözün kökü döngə kimi böləcək bunu. Olacaq necə? Döngüyədək. Şəkilsizin tərkibində sait fəqli tərəfiz olunurmu, müəllim? Olur. Demək ki, burada uyğunlaşdırma yerindədir. Dinlə sözün kökü ir qramatik. Necə tərəfsə deyirik? Dinliyir variantında. Fikir versəz, bunu tələffüz edəndə qe tərəfiz narazə yazım. Dinliyir. Tələffüz zamanı sözün kökündə əniniyə keçməyə var. Dinlə düzəltmə söz deyil və ordakilər şəkilçi deyil. Demək ki, yanlış uyğunlaşdırmadır. Gülmsəyir. Gül sözün kökü imsal leksik gülüm süyür olacaq. Demək, n-in üyə keçməyi şəkilçi tərkibindədir. Bu da yerində bunla işin yoxdur. Hökümlüsüz. Sözün həm kökü, həm şəxsi. Bax, bunu tələffüz edəndə hökümlü süz olacaq. Yəni bu düşəcək, hökümlüsüz süz olur. Və sözün kökünə də ü qoşacaqsan. Həm kökəm, şəxsi fəq tələffüz oldumu? Oldu. Peşmandır. Bunun kökünə heç nə qoşmusan. Peşman elənmirsən. Peşman d edirsən tələffüz zamanı sadəcə şəkilçidə r düşür. Yəni bu yanlış uyğunlaşdırmadır. Həm kökü, həm şəxsi fəq tələffüz olmarına görə cavab olacaq. 24-cü sual. Hansı cümlədə əvəzliyin iki müxtəlif məna növlərinə aidlənəcəyini çox rahat bir sualdır. Elə onlar A variantı. Elə işarə əvəzliyimiz var. Mənə bu da şəxs əvəzliyimiz var. Bu əsər belə, ikdə işarə əvəzliyidir. Onlar o, ikdə şəxs əvəzliyidir. Hər şeyi parçalama. Burada hərə təyin əvəzliyik, şeyə qeyrməyin, nə bilim nəsə bir şey deyəcəksən, adam deyəcək bir-birinə. Hamma qeyrməyəndir, hər şeydə qeyrməyəndir. Burada ancaq eyni məna da var hər öz ikisi də təyin əvəzli idi. 25-ci sual. Mətnə əsasən yanlış fikirləri istəyir bizdən. Yaşlı insanların məsna öyrənməyə səytlərini müəyyən etmək üçün Chicago Universiteti və Amerikanın yaşlılar üçün təhsild assosiasiyası tərəfindən birgə təşkil edilmiş komissiya tədqiqat işləri aparmışdılar. Aha. Demək, bunlar komissiya təşkil ediblər. Ə, sonra da nə sətərə keçəcəyəm? Həmin tədqiqat ikinci davam eləmişdi. 25.000 dollara başa gəlmişdi. Nəticədə müəyyən olunub ki, sağlamlığın qorunması problemlərindən sonra, sağlamlığın qorunması problemlərindən sonra yaşlı adamların ən çox maraqlandıran məsələlərdən biri insanlardan necə baş çıxarmaq, cəmiyyətdə necə uğur qazanmaqdır. Özünə adamları necə sevdirmək vəsaitə qarşı insanlar öz baxış mövqeyini necə çəkmək də yaşlı insanların maraq dairəsindədir. Tədqiqatı aparan komissiya yaşlılar üçün bu profilli savad kurslarının təşkil olunmasının zəruriliyi qərarına gəlir. Amma bu kurslar üçün tədris vəsaiti qismində kitabın olmaması həmin işi yarımçıq qoymuş olur. İndi baxaq. Bizə nə deyirdi? Bizə deyirdi ki, mətn əsasən yanlış fikirləri müəyyənləşdirir. Komissiya kurs üçün kitab olmadığı üçün kitabın A bir dəqiqə. Komissiya kursun kitab olmadığı üçün burda artıq gedibdi. Komissiya kurs üçün kitab olmadığına görə işin tamamlaya bilməmişdi. Bu yanlışdır. Niyə yanlışdır? Çünki komissiya işin tamam deyə bilmir. Sadəcə bunlar işi nə idi? Komissiyanın məqsədi onların araşdırma edib düşüncələrini, fikirlərini analiz eləmək. Bir növ anket edirlər, sorğu nəticəsində müəyyənləşdirirlər ki, bunların düşüncəsi nə idi. Amma bunlar daha sonra həmin adamlar üçün kurslar təşkil edə bilmirlər. Bax, həmin o kursu təşkil edə bilmirlər. Amma komissiyanın işi tamamlanıra. Politikata nə mə lazımdır? Tədqiqat çox profilidir, bəli. Onlar sadəcə bir aspektdən baxmıblar da. Görün nə qədər müxtəlif məqamlara maraqlanıb, axtarıblar, soruşublar. Yaşlılıq növdə maraqlandıran ən əsas məsələ, ilk növbədə ən əsas maraqlandıran məsələ nə idi? Sağlamlıq. Bax, sağlamlığın qorulmasından sonra deyirdi. Ona görə bu yanlışdır. Əvvəl komissiya yaranmış, sonra tədqiqat keçirilmişdir. Əvvəl baxaq. Deyir ki, birgə təşkil edilmiş komissiya tədqiqatlara aparmışdır. Mövcud vəziyyətdə biz birinci nəyə görürük? Biz birinci görürük ki, billar Birinci, komissiyanın təşkildə sual-tədqiqat aparmış olurlar. Bu yerində komissiya yaradılsa ki, sual-tədqiqat aparsın da. Nəşəyatların kurs kitablarının təşkilinə bağlı işə işləri yaradılmaz olmuşdur. Biz ümumiyyətlə burada nəşəyatlarla bağlı bir şey görmürük. Nəşət iş görürəm, görməyibmi bu havada qalır. Ona görə cavablar da var, yəni. Hədirə suallarından başlasaq, 26-nın sualı. B. Fatverdiyevin bomba səhnə çar hökumətinin Azərbaycanə gətiriyi siyasətə aid edilə bilməz. İnsanları qorxu və vahimi altında saxlamaq Bax, bu məqam var idi. Məsələn, biz Kərbəla zalın mövcud vəziyyətdə vəzifəsini itirməkdən qorxu çəkinird. Buna görə bilirik, Kərbəla zalə tətbiq etdiyi nüansdan götürə bilərik. Xalqı cəhalətə saxlamaq. Onların elə bir planı görməyə sərdid. Cırp bu əsərdə xalqı cəhalətə saxlasınlar, insanları maarifləməyin qarşısını alsınlar. Belə bir məzmun yoxdur. Yerli əhalidən özlərinə sadaqətli nökərlər tapmaq bu var idi. Məsələn, Kərbəlaya zal kimi bunadılar. Xalqın varlığını soyub talamaq görmürük ki, burada xalqın hər hansı bir pulunu mələmsəsinlər. Məsələn, Əntər hökumətə gələsin, kimis əlində pul var, imkan var, maddi bir vəsait var, ona əl qoysun ki, bu hökumətdir. Siz bunu qanunsuz yolla qazanmısız falan. Yerli əhalinin dilinin adətən sıxışdırmaq belə bir məqamda səadə yoxdur. Demək, bu sualın doğru cavabı olmalıdır A variantı. İskəndər naməsərlənin bal uyğunsuzluğunu mənəşdirməli lazımdır. Lazım gəldikdə özünü olduğundan aşağı mövqədə göstərməyə çalışır İskəndər. İskəndər dənizdir. Mən çay amancaq, günəşlə ölkəni bir məğlumat ki, məqamlarda İskəndər özünü ə elçi qiyafəsindədir deyə daha aşağı səviyyədə bizə təqdim edəmiş olur. Sonra qüdrətli hökmdarın belə həsərinə səbəb olsa da ölkəsinin azadlığını təmin edə bilmir. Bu yanlışdır. Nuşaba ölkəsinin azadlığını təmin edə bilir. İskəndərlərlə notariusun imzalanmış sənədləri imzalayırlar. Müqavilə bağladığı hökmdarla eyni düşmənin üzərinə getməyə planlaşdırır. Nuşaba nə elə bir planı görmür yəsadə. Təkəbüllü və zalım olan bu hökmdarların səcəvi xüsiyyətləri, daranın səcəvi xüsiyyətləri qavardır. Bəli, xalqın taleyinin uyğun olmayan insanları tapşırmışdır, xalq qədaləti mübarizələri falan sürüşdürürdü. Bu kimi məqamlar ona əsas vermiş olurdu. 28. Çinar ömrü və tələvə əsərlərində balı oxşar fərqli cəhətlər. Ölümün həyatla birgə doğulması ilə bağlı birgə düşüncələr təqdim edilmişdir. Biz bunu hansında görük? Biz bunu daha çox görə bilərdik. Çinar ömrü əsərində. Çinar ömrü əsərində bir çınar deyir ki, fərqində olmasa da ölüm onunla bir böyüyür. Onun deyək ki, pöhrə-pöhrə çınar böyüdükcə o da böyüməş olur. Buna xüsusi cəhət belə vermirik. Həqiqətə keçid etmə üsulu subyektiv münasibət əsasında, yəni lirik növdədir demək istəyir dolası yolla. E, Tələbə əsəri epik növdə, tək əsasında yazılmış olur, amma digər əsər lirik növdədir. Ona görə biz bədə verilən fikri yazmalıyıq. Fəqizadə. Vicdan təmamansızlıq və etibar kimi anlayışlar münasibət problem kimi qaldırmışdır. Bu əsərə aid deyil. Yəni bunu nə ortaq, nə də ki fəqizadə verməyəcək bunlara. Müəllifin əsas məqsədi insan ömrünün mənasına bağlı qənaətlərini ifadə etməkdir. Bunu ümumi ortaq cəhət verə bilərsiniz. Həm Talvarda, həm də ki Çınarım əsərində biz görürük ki, insan ömrü ilə bağlı müəllifin çatdırmaq istədiyi fikirlər, düşüncələr var idi. Ağacın ölümünün insanlarda kədər doğurması əks tapır. Kədər doğurma məsələsini və ağacın ölümünü biz hərda görürük. Görürük ki, Talvar əsərində yoxdur. Çınarımda var. Çünki Talvar əsərində ağacın ölümü məsələsi yox idi. Ağacın ortadan partlama məsələsi var idi. Yəni biz orada ağacın ölümünə görə insanların kədərlənmə məsəsini görmürük. Lap deyək ki, ağac partladı, ortasından dağıldı, qırıldı, getdi. Ağacın ölümünə görə insanların kədərlənməsini görmürük. Həmin tərəfdə insanlar əksinə həmin gün çox sevinclidilər tutla bağlı. Demək, 1-ə gəlsə D-yə qədər A, B, E variantları. Müsbət məğərən əsərin məzmunundan bağlı doğru fikirləri məğnəşditmək lazımdır. Sadət atasının intiqam planlarına razılaşmasa da, 10% haqq qazandığını göstərir. Belə bir şey yoxdur. Yəni 10% haqq qazandığını göstərdiyi bir məqam yoxdur Sadətin. Cahangir bəyin həbs edilməsi Əhmədin monoloqunda ortaya çıxır. Bəli. Həmçinin Cahangir və digərlərinə bağlı müxtəlif məqamlar biz Əhmədin monoloqunda görə bilərik. Oğlunun dəstəyini görməyən Rüstəm bəy Cahangir bəyin də köməyi ona kifayət edəcəyini düşünürdü. Bəli. E, Mahmuddan bir dəstək görmür, görünür ki ona bir hayan yoxdur Mahmuddan. Deyir ki, mənə öz nökərlərim, Cahangir bəy və on adamlar yetər lidir. Rüstəm bəy Fəxrəddinin əmilərini vilayətdən diyar bə diyar salmışdı. Bəli. Elə problem, konflikt ondan sonra baş verir bunlar arasında və cavab olar. E". Həm Fəxrəddin, həm Mahmud olarkən Gülbaharı səadətə tapdığı üçün elə bir məqam deyə bilmirik. İbrahimovun Gələcək gün romanından verilən düzgün məqamları seçərək bu məqam son 2-ci əsrdəki miqdad aktivləşib. Düzgün məqamları seç, hadisənin arızını tap. Yəni öncə baxmalısan, fikir doğrudur yoxsa yanlışdır, daha sonra. Həkmət İsfanekənd cəmatına qorxması barədə Firdun düşüncələri. Bu doğru fikirdir. Biri yazın bir yerə. Firdun dərtdən, qusdədən başqa bir şey görmədi, Tehran'dan uzaqlaşması. O Tehran'da deyildi axı. O Tehran'dan çıxıb kəndə getmişdi. Demək ki, yanlışdır açıq olan variantları səli buradan özün üçün. Sonra Musa kişinin ölmüş Həsən alının yetimləri ilə bağlı yaravar alışları. Musa kişi ümumiyyətlə Həsən alı ölməmişdi axı. On sadəcə ayağın kəsmişdilər. Dördü də çıxartdım buradan getdim elə. Mübarish Məmmədin ədalət nəmli olan məhsul bölkünü kəndlərə çatdırması. Baxın, mübarish ədalət naminə ifadəsi. Buna biraz diqqətli olmaq lazımdır. Ədalət naminə olan məhsul bölüşünü arda çatdırmış olur. İsfaani gəlmiş olur. İsfaani danışır. Daha sonra İsfaani danışıq ərəfəsində bunu çatdırmış olur. Yəni biz bunu mövcud vəziyyətdə 1-dən sonra görmüş oluruq. Həkmət isfaninin kənd cəmiatından qorxması məsələsində Firudon düşünür. Daha sonra bu məsələ özünü göstərir. Demək 1-dən sonra 3 gələ bilər. Həkmət isfaninin Musa kişinin supulunu ödəmə vəddiini təmin etməsi bu da daha sonra gəlmiş olur. Firudonun başa çıxan ümidlər barədə düşüncələr. Bunu elə ən əvvəldə görmüş olur. Əvvəldə görür ki, Firudon oturur və gözünün qabında bunlar canlanmış olur. Bu ardıcıllıq da olar bizim cavabımız. 3-ün sualın cavabı olar. A variantı var. Os birinci sual. Os birinci sual əslində e, ikin baxışdan adamı yura bilər. Yəni baxırsan ki, xoşban ataman əsasında görcə cədvəl demən nəyə baxacağam? O bayaq dediyim uzaq baxış məsələsi var. Tətbiq edə suala. Sən deyək ki, konfliktin tərəfi, konflikt ziddiyyəti. Qnyaz Xasayxan və isə Hüseyn e, atamanla müəyyən bir konflikt təşkil etmişlər oğurlar, mənim. Eləmirdilər, düzdür? Demək sən 2 və 3 olan variantlara çıxdın, cavab qaldı be. Bax heç nə oxumadım ha. Heç özümü dağdaşa salmadım. Sadəcə sualın şərtindəki o Şeytan ayrıntıda məsələsini tutdum. Tutdum ki, konflikt deyil. Seyid Hüseynlə Kənyaz bunların natamamla nə bir konfliktləri var idi. Heç bir konfliktləri yox idi. Deməli, olaraq çıxdım cavabdan. Hidayət Xan Meldüz nə çəkməsi? Hidayət Xanla onun bir konflikti var idi. Çünki biri su çəkdirmək istəyir, biri çəkmək istəmir. Arada bir ziddiyyət, konflikt yaranmışdı. Deməli, bu yerində idi. Məlikin dövləti bu da konfliktin qarşı tərəfi idi. Çünki o farslaşdırma siyasəti falan vardı. Bunun lehinəli nataməsi əleyhinə idi. Bir ziddiyyət yaranır. Konflikt yaranmış ordur burada. Bu da yerində idi. Şahzadə də konfliktin tərəfidir. Amma məsələ nədir? O lazımınca qiymətləndirildiyini yox, lazımınca qiymətləndirilmədiyinin ifadə etmiş olurdu. Buna görə sənin cavabın orada B. Ana personanın bağlı yanlış fikir istəyir bizdən. Yeganə oğlu öldürülən ananın daxilində qatilə qarşı nəfəsə coşub daşır. İntiqam almaq barəsində düşünür. Bəli, ana intiqam almaq barəsində düşünür. İntiqam hissində qapılır. Sadəcə o hissdən, o duyğuya qapılmaqdan uzaqlaşıb çıxa bilər. Humanist ana qəlbi son anda qan tökməklə razılaşmır. Çətin olsa da içindəki intiqam hissini boğur. Aha, az öncə dediyimiz məqam. Ananı mərhəməti, qatil Murad belə sarsadır. Bəli. Murad artıq öz səfini başa düşmüş olur. Murad da deyir, Murad sən nə elədin və özünü öldürməyə çalışır və istəyir ki, məni öldürün, sağ buraxmayın. Səlimin dilindən deyən, əl kişidə olur bir söz, bir məramat ara sözü, qatil Muradın namərdliyini vurğulamaq məqsədilə deyilmir. Əlbəttə bir məqam yoxdur əsərdə. Çünki bunlar zaten qarşılaşmır axı mövcud vəziyyətdə. Orxanın son ağibəti verilməklə həyatda bütün yaxşılıqlar kimi heç bir pisliyin cavabsız qalmadığını vurğulamışdı, bəli. Orxanın etmək istədiyi pisliyin nəticəsində öz başına gələnlərdə görürük. Bücəgördən və Dərviş məsələsi şah səhnəkdəki Şəhrbanı xanım Parisin dağıdılması təkinə razıq verəkən özünə nə ilə bərat qazandırmış olur? Demə, o düşünürdü ki, Paris sakinlərində deyir ki, məlumdur ki, Parisdə müəyyən bir e, pis adamlar var. Mənfi düşüncədə, mənfi davranışlarda dey adamlar var. Həmçinin Parisdəki qız gəlinlərin üz açıq sərbəst davranmalarını mənfi bir davranış kimi düşünmüş olarkən, ki, onlar da əslində bu şeylərə görə dağışsın. Cavab olur be. Misojondan yaramaz adam olmasın təxli yoxdur və təhsinin xoşbəxtlik gətirmədiyinə inan. Bu şəhərbanı xəyalma addı olan bir şey değildi. Elə bilməqəm ondan başdı. 34 Mən candan sustandı və Zakirin Badisəbə mənim dərdim məsələn balı ortaq çatdır. Məşhur əsərlərdir və ən çox müqayisəsi edilən əsərlərdəndir mən deyərə. Məşruqanın gözəlliyinin aşiqə günənləri utandıracaq səviyyədə olması. Bunu biz Mən candan sustandı əsərinə görürük. Yəni o mənə təyin edən qafil səni görəcək utanmazmı misrasına görə bunu uyğunlaşdırmış oluruq. Daha sonra həyatı keşdirməsi oldu. Hər kəsə deyilik növdədir daxili qafiyələrdən istifadə bu mən candan səhnəndirdi yəni sadəcə. Bir qəhrəmanın eşqahından dərdi düşməsini məşqə çatdırmaq cəhdləri. Çatdırmaq cəhdlərini biz vadisəbə mənim dərdi dilimdə görürük. Digər nəsəyə bir cəhdlərini görmürük. Çünki əksinə biraz tərəddüd edir də. Yəni desəm Olbi vəfə inanarmı, inanmazmı? Bu biraz get-gəldə idi hələ. Müraciət obyekti hər ikisində var idi. Birində "Həbibim, fəstə güldür" deyə müraciət edir, digərindəki vadisəbəyə müraciət var. Mübarizə hər ikisində var və mübarizənin məqsədi nədir? Diri qəhrəmanın ahının, kədərinin daha böyük, daha çox olduğunu göstərmək. Nə məcəbəbə cavablar var variant? O 5-ci sual. Yanlış qəst etdiyimizdən səbəb nəticədə. Ukubala qazanqapın ölümünü övladlarına xəbər vermək lazım olduğunu deyir. Yedigey könül olsa da buna razılaşmış. Olur, bu doğrudur. Tansiqbayev qəbrxanlığa gələnlərdən rusca danışmaq tələb edir. Yedigey saitməyin faydalı olduğunu anlayır. Çünki onun o davranışları ilə başa düşür, burada nəsə bir işıq yeri yoxdur da onları. Ana bir qəbrstandığı hərbi nəzəriyə götürülmür, elə bir şey yoxdur. Sonra Sabitcan atasını dəfn etmək üçün gələnləri təhqir edir. Mərhumun kürəni söhbət danışır, bəli, bu yerində. Orda kürəkən dediyimiz o biraz o elə Sabitcanın kürəkənidir. Yediyə qazanqapın vəsiyyətini xatırladır. Dəfnə gələnlər qazanqapı Malakumda çapda dəfn etmək razı olurlar. Qazanqapın vəsiyyətini xatırladır deyə onlar razı olmurlar. Çünki düşünür ki, ölnü geri qaytarmaq olmaz da bu vəziyyətdə. Ona görə cavab olurlar bu adətlərə tərsdə falan belə məqamlar deyir. 36-cı sual. Nümunələrdən bal doğru fikri seçmək lazımdır. Demək, bənzədlərin yalnız əlamətinə nəzər çatdıraraq bənzəyənin göstərildiyi məcaz növü istifadə edilmişdir. Yəni tərəflərdən biri atılır, digəri qalırsa, bu daha çox nədə göstərmiş olurdu? Metaforda göstərmiş olurdu. İndi baxaq, görək harda-sa var mətaforumuz. Bax deyir ki, saralı saralı sönmüşdür nərgiz. Bu nərgizə aid olmasa gül saralıb niyə soyunsun ki? Bunu götürə bilərik metafor nümunəmiz var. Demək, bir doğrudur. Vəznin tələbinə uyğun olaraq daxlı qafiyə. Daxlı qafiyədən istifadə etmək ümumiyyətlə burdalar olsa da olmasa da vəznin tələbi deyil. Misralardakı sözlə səpələnmiş olmasa, digər vəzninə aid nümunələrlə müqayisədə bu sərbəş şeir nümunəsidir. Səpələnmə şəkildə bizə təqdim olunsa da, bu ahəngi falan zəiflətmiş olmur. Çünki müəllif zətn bunu yazarkən nəzərə alıb ki, müəyyən ahəngi özü qorunmalıdır. Müqayisə əsasında yaradılmış müxtəlif məcaz növləri istifadə edilmişdir. Bəli, məsələn, dəsmal kimi. Təşbihimiz var. Təşbih müqayisə əsasında yaradılmış. Olar. Bunu götürə bilərsiz və metaforun özü də müəyyən bir müqayisə əsasında yaranmış olur. Təsvir edilən əşyanın gücü və ölçüsü qabazdılmış şəkildə, yəni dolayısı ilə deyəndə ki, mübalığa edilmişdir. Hər şeydə bir günəş yanardı. Mövcud vəziyyətdə bu mübalığa var. Ona görə bizim cavabımız olacaq 1 4 5. Bu tip suallar həllləmə əsnə fantastik bir sualdır fikirlə. Yəni sə dağı çox bədii təsvir ifadə vasitələn, adını çəkmir, demə, metafor işlənib. Onun xüsusiyyətindən danışır sənə. Ona görə hər bədii təsvir ifadə vasitəsinin xüsiyetini mükəmməl bilmək lazımdır. 37 tipli sual da son 2 ildə aktivləşib. Demək, Oqtay ədəbiyyat əsərində konflikt, öncə konfliktdə, əsərdə konflikt ziddiyyət nə idi? Kompleks ziddiyyət ondan ibarət idi ki, xalq mənafəəti üçünə çalışanlar vardı, oqta kimdə, bir də onun qarşı tərəfində müəyyən bir şəxsin mənafəənə çıxarıdığı düşünənlər vardı. Yəni xalqın mənafəəti üçün çalışanlarla cılız hisslə nəsir olanın qarşı durması. Bu bizim ziddiyyətimiz idi, konflikt idi. D-ni yazdım 1-ə. Bir də D gedəcəksə A-nı sən C-ni çıxarda bilərsən rahatca. Sonra rüşvət qazandıran vəzifə sahibi olmağın səadət hesab etməsi. Bu mövcud vəziyyətə heç bir nail deyil. Bunu biz hansına aid etmiş olurduq? Demək, Səməd bəy, Səməd bəy də burada yoxdur. Demək biz E variantı olan məqamda çıxartdıq. Qalırsa E ilə D-nin arasında. Baxaq indi bir-bir. Cəmiyyətdə görmək istedikləri ilə qarşılaştıqları şuurunda ziddiyyət yaranan kimi doktor. Oqtay bir məqsədi qayəsə düşüncəsi vardı, görmək istəkləri vardı, amma bunun əks planında gördükləri vardı. Bu da onda müəyyən bir ziddiyyətlərin yaranmasına səbəb olmuşdur. Hed idealı maddi dəyərlər əsasında formalaşdı aslında, çünki Oqtay maddiyyətdən uzaq idi, qaçırdı. Daha sonra Demək, teatr münasibətində şəxsi mənəfəni rəyə gəlmişdi. Bu aslan məbəyyəd e, olan bir şeydir. Çünki aslan e, özünü yuxarıların yanında daha yaxşı biri kimi göstərməyə çalışırdı. Demək, 1-ə D gedəcək, 2-ya, 3-ə də B ilə C-yə getməlidir. Cavab olar D variantı. Sonra 38-ci sual. O 8 də bizə nə deyir? Deyir, sənlə bağlı yanlış fikirləri məğnəşdəmək lazımdır. Burada baxasaz, hey, oğul, biz də aparsanmı? Haqqını verərək. Üm, ümumi bir əsərin gedişatına diqqət edin. Hökmən ardıcıl oradan tutub başa yazacaqsınız. Oğlan yadama baxıb gülümsür. Apararam, amma yapmıram. Onları bir az da nəzərdən kəsib dedi: "Bura adamla oxşamırsınız." Oxşamırıq? Yo, oxşamırsınız. Bura adam olsas belə söyüş söyməzdiniz. Aha, qoca çaşqanlıq onun üzünə baxdı. Oğul, bu nə sözdür deyirsə? Mənim ağzımdan qələt çıxmayı baxın. Oğlan gülümsündü. Sən elə deyəndə mən də belə deyaram da. Yəni yolçu götürəndə bizim yerlərdə arabaya kiralmırlar. Yəni arabaya kimisə yolçu qalıbsa, onu götüb hansısa yerə aparılarsa, məyən bir pul qarşılığında almırlar. İndi biz burdan yola çıxıb dəyərləndirə sorsaq, Əsərdə nə var da? Burda təmənnasızdıq, yardımsevərlik kimi mənəviyyat keyfiyyət var. Yəni oğlanın simasına görsən ki, bu ehtiyəli davranışda yardımsevərdi, amma təmənnadə gözləmirdi buna görə. Sonra obrazların dialoga, o obrazların dialoqu, sənin adı ilə ədəbi növün göstərsidir, xeyr. O obrazların dialoqu, məsələn, dialoq əsasında monoloqlar, dialoqlar bu daha çox quruluş ehtibarına dramatik növün göstərsidir. Epik növdə falan ola bilər, bu onun ədəbi növün tələbi göstərsidir deyil. Sonra o obrazlardan birinin xarakteri daha yəni, nisbətən daha qabaq nəzərə çarpmış olur. Biz oğlanın xarakterini burada daha aydın görmüş oluruq. Qozanın tam da xarakterini görmürük, necə biridir. Oğlanı əminiklə görsən ki, yardımsevərdir, mehriban, davranışda kiməsə bir qarşılıq göstərmiş olmur. Maddiyyata bağlamır hər məsələni. Bəli sual, burada bəli sual yoxdur, çünki verilən sualın cavabının qabağında bir cavabı var da. Bu da yanlışdır. Əbrasar bağlı olduqları məhşət təsvirlərinə səs. Məhşət gündəlik yaşayış tərzidir. Biz burada onların məhşətindən məhşət təsvirini görmürük, axı gündəlik yaşayış həyatları necədir? Demək bu yanlışdır, cavab olacaq C variantı. Sonra nəylər indi? Keçənləri hər kəs yansa düşmüşdü. Səlis seansında, digər orta seansında. İnsanlar arasındakı xəssizlik, lovallıq, ədalətsizlik. Əsərdə tənqid olunan bu məqam yoxdur. Daha sonra xalqın ədalətsiz mübarizələri sürklənməsi, o da yoxdur. Cəmiyyətdəki haqsızlıqlar var. Deməli belə bu haqsızlıqlara yol açaraq bu əsəri qeyzdənib yazır. İnsan tərixlə zəalimlərin rəftarı bu var idi. Məzmumların zülmə dözməsi bu da var idi və ona görə cavablar A variantı. Bəna ayət 40-cı sual. Demək, e, Basat və Ruzobrazan. Xarakterindəki müəyyən cizgilər atasına dialoqunda üzə çıxır. Mən Basat həm, həm Ruzayda da bilərsiz. Çünki hər ikisinin atasından dialoqu var və müəyyən cizgilər ortaya çıxır. Basat atasının sözünü dinləmir, qardaşı intiqamını almağını getmiş olur. Ruz indiyə qədər ona getməmişdi, amma bundan bir növ atasının da rolu var idi Ruza görə. Qardaşının və oğuzun intiqamını almaq üçün düşməz üzərinə gedir, bəli. Basad gedir, həm qardaşın intiqamlanır, həm də oğuzun intiqamlanır. Qazanxalına yeni bu yolda iştirak edəmiş o, bəli. Basad da, Uruz da yeni bu yolda iştirak edirlər. Biri Basadın təpə gözü öldürdüyündə, biri də Uruzun düstə olduqsun, salı qazan ev yeməyində olsun. Sonra mifik düşmənlə mübarizə aparan Basad idi. 4-ün yerinə səhv yazılıb, bura yazılmalı idi. Dəstəsi ilə digə düşmənə qarşı döyüşən Uruz idi. Uruz dəstəsi ilə digə düşmənə qarşı döyüşür. Uruzun düstə oldu, bu yolda görə bilərik bunu. Tədbirli davranması sayəsində əsirlikdən qurtulma müvəffə Əlimişə şey, tədəbirlə davrandığına görə qurtulub elə bir şey uzadeda bilmirik. Və hə bu sualda doğru cavab olacaq C variantı. Yəni. Ümmə, bu qədər. İnşallah ki, bu ləhinizə çox faydası olar.